Zəlzələ, çay daşqınları, torpaq sürüşməsi, təbii fəlakətlərin ən çox vurduğu ziyan yaşayış evləridir. Müharibələr nəticəsində də evlər dağılır və ailələr yaşayış məskənindən məhrum olur. 44 günlük vətən müharibəsində olduğu kimi. Qanunvericilikdə dövlətin yaşayış evlərini bərpa etmək vəzifəsi nəzərdə tutulmasa da, dövlət başçısının göstərişi ilə vətəndaşlara yeni evlər inşa edilib və qısa müddət ərzində hər kəs yaşayış yeri ilə təmin olunub. Lakin sadaladığımız hallardan, yəni təbii fəlakət, texnogen proseslər, eləcə də hərbi əməliyyatlar nəticəsində dağılmış və zərər görmüş, daha sonra da dövlətin vəsaiti hesabına bərpa edilmiş və tikilmiş yaşayış evləri üzərində hüquqların sənədləşdirilməsi ilə bağlı məsələlər hüquqi tənzim etmə predmeti deyildi. Və bu baxımdan məhz imzalanmış fərman çox əhəmiyyətli bir sənəddir və bu tikililər üzərində, bu daşınmaz əmlaklar üzərində olan hüquqların, mülkiyyət hüquqlarının qeydiyyata alınması üçün şərait yaradır. Bəs fərmanın əhatə dairəsi daha çox hansı rayon və şəhərləri əhatə edir? Zəlzələdən əziyyət çəkmiş ərazilərdən danışırıqsa Zaqatala, Şamaxı, İsmayıllı, Kür çayının daşması nəticəsində Kür çayı sahilində olan yaşayış məntəqələrimiz, Neftçala, Salyan, Sabirabad və təbii fəlakətlərlə bağlı cəbhəyanı bölgədə yerləşən yaşayış məntəqələrimiz, o cümlədən Bərdə, Gəncə, Tərtər və adını sadalamadığım, lakin bu əsaslarla dövlətin vəsaiti hesabına evlər inşa edilmiş bütün rayonlar, kəndlər, qəsəbələr bu fərmanın əhatə dairəsindədir. O ki, qaldı digər bir vacib sənədə, daşınmaz əmlakın dövlət reyestri haqqında qanun qüvvəyə minənədə əldə edilmiş və yaranmış daşınmaz əmlak obyektləri üzərində hüquqların əldə edilməsini təsdiq edən sənədlərin siyasının təsdiq edilməsi barədə 439 nömrəli fərmanda dəyişiklik edilməsi haqqında prezidentin fərmanına bu da vətəndaşlarımıza yeni imkanlar yaradacaq. Yeni fərmanla 439 nömrəli fərmanda təsdiq olunmuş sənəd siyasi daha da təkmilləşdirilmişdir. Daha da genişləndirilmişdir. Yəni, növbəti sayda, çox sayda, on minlərlə sayda vətəndaşımıza sənədləşdirilmə imkanı yaratmışdır. Fərmanın nəzərdə tutduğu yeniliklərdən biri də Milli Arxiv İdarəsinin elektron sistemin yaradılması tapşırığıdır ki, bu da sənədlərin həqiqliyinin yoxlanılması üçün vətəndaşların idarələr arasında müraciəti zərurətini aradan qaldıracaq.